ekrandasınız. Bakı Ağır Cinayətlər Məhkəməsindəyik və artıq Azərbaycan ərazisində terror təxribat törədən erməni silahlı dəstəsinin 14 üzvünün məhkəməsi yekunlaşdı və növbəti məhkəmə iyunun 29-una təyin olundu. Qeyd edim ki, məhkəməyə sədrliyi hakim Əfqan Hacıyev edirdi. Əvvəlcə məhkəmə prosesində təqsirləndirilən şəxslərin anket məlumatları yoxlanıldı və daha sonra ittiham təqdim olundu. İttihama görə isə təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericilər nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Bir məqamı diqqətinizə çatdırmaq istəyirəm. Hakim Əfqan Hacıyev ittiham təqdim olunduğu zaman bildirdi ki, ittiham məhkəmə istintaqında öz təsdiqini taparsa, həmin təqsirləndirilən şəxslər 14 ildən 20 ilə qədər yaxud ömürlük azadlıqdan məhrum edilə bilərlər. Və qeyd edim ki, həmin şəxslər ötən il 26-27 noyabr tarixlərində dövlət sərhədini qanunsuz olaraq keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən ərazidə məskunlaşıblar. Və ittihama münasibət bildirilən, təqsirləndirilən şəxslər özlərini qismən təqsirli hesab etdilər və onlar bildirdilər ki, Azərbaycan ərazisindən qanunsuz keçdiklərindən xəbərsiz idilər və daha sonra 2 nəfər təqsirləndirilən şəxs açıq ifadə ilə, sərbəst ifadə ilə məhkəmə qarşısında çıxış etdi. Bizim 14 nəfər təqsirləndirilən üzvün məhkəməsindən çatdıracaqlarımız bu qədər idi. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-ni efirini izləməkdə qalın.